Rusiyanın RTR telekanalı Ukrayna ilə həmsərhəd Belqrad vilayətindən çəkilmiş görüntülər yayımlayıb. Bildirilib ki, Belqradda döyüşlər başlayandan 8 nəfər qəlpə və güllə yarası ilə xəstəxanaya yerləşdirilib. Onlardan biri Alesya Şımatkodur. O qolundan və qarın nahiyəsindən güllə yarası alıb. Hazırda xəstəxanada müalicə olunur. Həyat yoldaşım atəş açma, maşında uşaqlar var deyə qışqırmağa başladı. Amma onlar buna məhəl qoymadan atəş açmağa davam etdilər və məni vurdular. Uşaqlar qışqırırdı, çox qorxmuşdular. Əslində bizim bu ərazini ələ keçirmək və ona nəzarət etmək üçün kifayət qədər gücümüz yoxdur. Biz hələ ki, öz imkanlarımızı sınamaqla məşğuluq. Təbii ki, biz bu əməliyyat çərçivəsində həm hərbi, həm də siyasi məqsədlər güdürük və onlara nail olacağıq. Biz azadlıq üçün, ədalətsizliyə qarşı mübarizə aparırıq. Ən əsası isə işgəncələrə və polis zorakılığına qarşı mübarizə aparırıq. Hücum zamanı evləri dağılan yerli sakinlərə yeni mənzillərin açarları verilib. Xatırladaq ki, Rusiya tərəfi mayın 22-sindən Belqrada başlayan hücumlarda Ukraynanı günahlandırır. Rəsmi Kiyev isə bütün ittihamları rədd edərək, hücumun arxasında Rusiyanın Azadlığı Legionu və Rus Könüllüləri Korpusunun olduğunu bildirib.